Cəlilabad şəhəri Məhəmməd Hadi küçəsində yaşayan bir qrup sakin öz problemlərini çəkib Kanal 13-ün qaynar xəttinə göndəriblər. Problemlər isə ənənəvi problemlərdir, yəni qaz və yol problemləri. Sakinlər deyir ki, kimin pulu varsa o evinə qaz çəkdirə bilib, pulu olmayanlarsa soyuqdan qorumaq üçün alternativ variantlardan istifadə edirlər. Bu da onlara çox baha başa gəlir. Cəlilabad şəhərinin yol problemləri də sakinləri çıxılmaz vəziyyətdə qoyub. Belə ki, küçələri basan su gediş-gəlişi əngəlləyir. Batından göndərə bilmirəm. Heç təmin eləyə bilmirəm, ala bilmirəm. Ona görə də göndərə bilmirəm. Baxın, qaz xətti burdan keçir. Amma sayğaclar qurulmur. Amma küçənin bu birisi tərəfində yoxdur. Sayğaclar qurulmur. Deməli, kim pul verir, ona qururlar. Kim pul vermir, ona qurmurlar. Ancaq pul, rüşvət. Ancaq rüşvət, öz başınalıq, haqsızlıq, ədalətsizlikdir. Çox haqsızlıq edirlər xalqa. Bu xalqı da belə eləyirlər, bezdirirlər ki, dövlətin əleyhinə qaldırırlar. Dövlətlə xalqın arasında narazılıq yaradırlar. Gəlin, obrisi kütələrdə çəkin. Baxın, obrisi kütələrdə də baxın, obrisi kütələrdə də şey yoxdur. Qaz xətti yoxdur, bax şey. Pul verilən yerə bərpa eləyiblər, pul verməyən yerə bərpa eləmirlər. Baxın yollarımıza, suyun içidir. Sudur, uşaq necə bundan məktəbə geçsin, təhsil alsın? Hə, suyu. Uşaq bundan təhsil ala bilər. Necə təhsil alsın? Həyətlərə dolub. Hələ bu yağış yoxdur beləncidə. Gör, yağış olandan sonra nə bərbat günlərində olur, ləyəqırcılı bir yerdə. Sentral yol qırağı yaşayış məskəvlərində qaz xətləri yarımçıq yarımçıq saxlayıblar o daha. Qaz xətləri yox. Kanalizasiyanın hamısının örüşdü, örüşü ölkəni qazıb dağıdıb məhv eləyiblər. Kanalizasiyanın qırağları qazılıb dibləri torpaqlanmayıb. Bu təhlükədir, təhlükə. Bu rəsmi qurumlar hara baxır? Bu da bizim qulağını küçəmiz. Kəhrizə gedən yol. Kəhrizə gedən yolda qaz xətti yox. Əhali orta küçədə qaz istifadə edir. Qumu tək, qumu töküblər, ora gətirib tökmürlər sökəyə, şagird məktəbə getsin. Qumu töküblər sahiyə, mal otlağına, mal otlağını zayləyirlər. O şərəfsiz. Bir abırçılıqdır. Qazdakı turbanı da saxlayıblar orada. Materialların hamısını satdılar, yedilər, dedilər ki, əski gəlir. Hamısını satıb yeyiblər, bura gələndə 304 manat pul istəyirlər. Çəkmirlər, zaman soyuq ocağa qalıb, odun yox, ocaq yox. Bildirirlər ki, yuxarıdan bizdən belə tələb eləyirlər, nazirlər. Nə qədər pul vermişsən, etirəm sən? 300 manat biz pul vermişəm qaza. Kimə vermişsən? Qaz idarəsinə vermişəm. Qaz idarəsinə, kimə verəcəm? Qaz idarəsinə vermişəm. Açıqıdır, dedim mənə bu qədər puludur, qazı çəkin. Vermişsən, öləcəksən azından. Ona da xalqın gücü çatmır. Uşaqlarım maz qalıb, aparıb vermişəm qaz idarəsinə, qazı çəkdirmişəm. Özü də xəstə uşağı tembolu, uşağı da xəstə. Xəstə uşağı da var evimdə. Onu köpük, pensiyasının iynəsini, zadını saxlayıb, aparıb verib onlar yiyir. İynəsini dərmanına çatmır.